Tələbə qəbulu üzrə Dövlət Komissiyası iyulun 14-də 2015-2016-cı tədris ili üçün ali təhsil müəssisələrinə 1-ci və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanı keçirəcək. Respublikanın 11 şəhərində baş tutacaq imtahanlar 47 binada aparılacaq. İmtahanda ümumilikdə 26.920 abituriyentin iştirakı nəzərdə tutulur. Onlardan 22.381 nəfəri 1-ci qrup üzrə, 4.539 nəfəri 4-cü ixtisas qrupu üzrə imtahan verəcək. Bu imtahanların idarə olunmasına ise 216 imtahan rəhbəri və orta ümumi təhsil müəssisələrindən 2230 nəzarətçi müəllim cəlb olunacaq. Bu il keçiriləcək ali məktəblərə növbəti qəbul imtahanlarına az bir müddət qalıb. 11-ci sinif şagirdləri üçün ilk imtahan 1-ci və 4-cü ixtisas qrupları üzrə iyul ayının 14-də növbəti həftənin çərşənbə axşamı günü olacaqdır. Artıq Tələbə qəbulu üzrə Dövlət Komissiyası həmin qruplar üzrə sənəd vermiş abituriyentlərin imtahana buraxılış vərəqəsini komissiyyanın internet saytında yerləşdirib, biz tövsiyə edirik ki, abituriyentlərə ki, həmin qrup üzrə sənəd verən abituriyentlərdən söhbət gedir. Onlar çap edib, hansı imtahan binasında, hansı imtahan mərkəzində imtahan verəcəklərini öyrənsinlər və binanın yerini əvvəlcədən müəyyənləşdirsinlər. İmtahanda iştirak edənlər arasında ən yaşlı abituriyentin 35, ən gənc abituriyentin isə 16 yaşı var. Bütün qruplar üzrə müsabiqədə iştirak hüququ qazanan abituriyentlərin ixtisas seçimi internet vasitəsilə iyulun 30-dan avqustun 11-nə qədər aparılacaq.